Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Yardımlı rayonundan olan şəhidimiz Nəcməddin Quliyevin son vəsiyyətini açıqladığı videosu yayılıb. Oxu24.com xəbər verir ki, o şəhid olduğu halda ailəsinə ödəniləcək 11 min manat pulla kəndin yollarının asfaltlanmasının istəyib. Həmin görüntüləri təqdim edirik. Allah rəhmət eləsin.